Bugün Azərbaycandakı bütün məktəblərdə, o cümlədən paytaxta fəaliyyət göstərən 60 sayılı orta məktəbdə şən əhval-ruhiyyə hökm sürür. Bunun səbəbi isə şərəfli sənəd sahibləri, müəllimlərin peşə bayramı olması ilə bağlıdır. Məktəbin koridorlarındakı şagirdlərin üzlərindəki təbəssüm və əllərindəki gül buketləri də onların bugün önəminə verdikləri əhəmiyyətin bariz nümunəsidir. Peşəmiz çox çətindir. Ancaq nə qədər çətin olsa da bir o qədər şərəflidir. Biz onlara yalnız bilik verməklə məşğul olmuruq da. Onu əsas özümüzə götürmürük. Biz istəyirik ki, onlar cəmiyyətimizə layiq bir övlad kimi. Tək bilikli yox, ümumiyyətlə həm bilik cəhətdən, həm də mənəvi cəhətdən zəngin bir vətəndaş hazırlayaq. Azərbaycan Respublikası Prezidenti yanında Bilik Fondunun əməkdaşları da Beynəlxalq Müəllimlər Gününün əhəmiyyətindən danışıb öz təbriklərini çatdırdılar. Bugün gənc nəslin tərbiyəsində müstəsna rolu olan insanların, müəllimlərimizin bayramıdır. Peşə bayramı münasibətilə bütün müəllimlərimizi təbrik edirəm. Hər birinə can sağlığı arzu edirəm və bilirsiniz ki, təhsil millətin gələcəyidir və bizim gələcəyimiz sizin əlinizdədir, əziz müəllimləriniz. Bayramınız mübarək. Gənc nəslin tərbiyəsində müəllimlərimizin göstərdikləri şücaətə görə, çəkdikləri əziyyətə görə onlara təşəkkür edirəm və onlara gələcək fəaliyyətində uğurlar arzulayıram. Mənim bu sahədən bəxtim gətirib ki, valideynlərim də hər ikisi müəllimdir. Ümumiyyətlə, mən müəllimlər əhatəsində böyümüşəm. Ona görə, bəlkə bundandır, ümumiyyətlə, bilmirəm, təbiətimdən irəli gəlir. Müəllimləri çox sevirəm, xüsusən də mənə dərs deyən müəllimlərimi çox sevirəm. Bugün öz müəllimlərimin, valideynlərimin timsalında bayramı olan bütün müəllimləri təbrik edirəm. Hər birinin əlindən öpürəm. Baxmayaraq ki, ixtisasca müəlliməm, amma bilik fondunda işləyirəm və buna görə çox şadam. Çünki biz yenə də burada birbaşa müəllimlərlə birlikdə işləyirik. Birlikdə, onlarla birlikdə böyük layihələrə imza atırıq. Bütün bu səviyyəyə gəlməyimdə əziyyəti keçən müəllimlərimizin əlindən öpürəm, onları təbrik edirəm. Həmişə var olsunlar. Bizə ilk dəfə yazmağı, oxumağı öyrədən müəllimlərin əməyi dövlətimiz və ictimaiyyət tərəfindən daim yüksək qiymətləndirilir. Bu səbəbdən də müəllimlərin bayramını bir daha təbrik edib, sürətimizi Ulu Öndər Heydər Əliyevin bizim hər birimiz elmi dərəcəmizdən, biliyimizdən, təhsil səviyyəmizdən asılı olmayaraq bütün nailiyyətlərimizə görə məktəbə, müəllimə borcluyuq ifadəsi ilə sonlandırırıq.